Bazen böyle bir sual da verirler ki sevgide gurur var mı? Ümumiyyətlə sevgi özü büyük bir anlayışdır. Yani sevgi bazen deyirlər ki dünyanı sevgi xilas edəcək. Bu doğrudan da belədir. Sevgi özü büyük bir prosesdir. İnsanı hayata sövk edən bir prosesdir. İnsan severken insan olur, insan severken yaradır, kurur. Ve insan severken hayatı, insanları da tamamıyla başka bir formada görür. Şüphesiz ki böyle bir büyük bir anlayışın yanında gurur hissi de olur ki bazen bu gurur hissi sevgini tam şekilde ifade etmekte mani olur. Ve hususen özünü ifade etmekte çetinlik çeken insanlar, hususen müeyyen kadar belə deyək de özgüveni aşağı olan insanlar sevgini ifade etmek prosesinde gurur adında maniyeyle rastlaşırlar. Ancak bütün hallarda insan sevgisini bildirmelidir ve bu sevgisini ifade etmek için mücadele aparılmalıdır. İndi insandan insana sevgini ifade etmek şekli değişir. Kimisi sevgini ifade etmek için karşı tarafa ne bileyim gül bağışlaya bilər, kimse ziynet eşyası bağışlaya bilər, kimse söz formasında deyə bilər, yani sözlə bunu ifade edə bilər. Bütün hallarda eğer bir insan bir sevgini yaşayırsa çalışmalıdır ki onu ifade eləsin. Yani burada valideyn övlad münasibəti, ər arvad münasibəti, bütün müstəvilərdə bunun ifadə edilməsi təqdir edilir. Əgər sevgidə də qürur varsa və bu sevgini ifadə etməyə mane olursa, mən düşünürəm ki, insan birinci növbədə fikirləşməlidir ki, bu sevgini ifadə etməkdə mənə mane olan məqam nədən ibarətdir? Bax, onu tapmaq lazımdır, onu aradan götürmək üçün adımlar atmaq lazımdır. Misal üçün, bəzən ailələrdə olur, tutaq ki, ər-arvad münasibətində də tutaq ki, kişi sevgisini ifadə edə bilmir sözlə, mesajla yazmağa başlayır. Yəni, bir yolu tapmaq olar. Yetər ki, buna insan çalışsın. Əgər bu istək, bu çalışma olarsa, düşünürəm ki, insan bunun ifadəsi prosesində bir yolunu tapacaq.